Özür dilerim, çək edəm. Orada sağla bir klasman beni. Ayaksız olmamış, hem şekilleşen. Ha. Ay bak ya, arkada çaptığımızda tanış adam Ömre bilen var. Yok yok. Öldüler amına koyayım, gene şelem şelem. Nə baş verir? Qısa qısa hər kəs. Buyurun siz, özünüzü təqdim edin və nə baş verir? Ramazanım, Zahid Balakşıoğlu. Nə baş verir? Baxın, hazırda avtobusda gedirik, tamaşaçılar izləyir. Zeyhan xanım, bax bu qədər cəmaata. Burada gördüyünüz cəmaat hələ ki belə deyək də 20% yəni zərər dəymişlər. Cəmaatın hamısına zərər dəyir. Cəmaatın hamısı pulu mənimsəyiblər. Aldadıblar, indi aradan çıxıblar. İndi polislər də sağ olsunlar da qoymadılar kütləvi halda gedək. Mindiklər belə marşruta. Dedilər ki, dediklərinə görə 27-ci bölməyə gedir. Hansı şirkət aldadır? Şirkətin adlarını siz Resonans. Resonans Holding'in adından bizə söz verib. Türkiyə şirkətidir. 93-cü ildən fəaliyyət göstərir həmin şirkət. 93-cü ildən fəaliyyət göstərir. Mən internetdə baxmışam. İndi bilmirəm ki, o şirkətin rəhbərliyinin Türklərin xəbəri var bu işdə yoxsa yox. Onu deyə bilərəm ki, amma bu işdən çox adamın xəbəri var. Çünki öz başına bu işi görə bilməzdim. Öz başına heç kim belə bir iş görə bilməz, bu qədər cəmaat var. Yəni, mənim maraqlısı da odur ki, mən bayaq bir şey. Bax, burada insanlarla, mən bir az söhbətində çox sayı rayondan gələn cəmaat. Hamısını da işsizlikdəndir. Hər gün də televizyonda deyirlər, iş yerləri, bu qədər iş yerləri. Mən saatlarının orası kəndinə gəlmişəm. Bankdan, Lombardda pul götürüb gəlmişəm, vermişəm 400 manat, gəlmişəm işsiz. Hani ben bu iş, hani ben. Üç şeylerin bu kadar varsa biz niye göre nasıl diyeceğiz kardeşim? Ailemiz atmışız, ayakta çıkıp yazmışız. Bu kadar iş yeri varsa yani. Bakı şehrinde mi işle temin edecekler? Dünya Bakı şehrinde işle olsa çok iş. Sürücü iş. Böyle bir şey yok. Bambudan da pul alıplar. En az alanda 350 var. Hatta sürücü iş. Yok. Sizin hakkımızı talep edip polisler koymuş. Karşımızı kesin. Salıp avtomuzu harasa para. Kimin sesini çıkmasın. Erze yazın. Erze de İşimiz həll olacaq, dövləcək, hələ o eşək bilməyəcək. Ümumi neçə nəfər? Geçəkdir bundan qabaq, binalarda bir nəfərə, iki nəfərə bir ev satmışlar, hələ də onlar televizyonda bir, hələ onlar şəhərdə. Hələ şəhərdə bir, səmkinə araba azalır. Nəfər binə yaxın olar, daha ki çox olar ki az olar. Orada bir elə kütlə var idi, o kütlənin yarısı da demək olar ki, yarısı qədər gedirlər televizyon aparatı qabana. Sədəcə olaraq bizi böldülər. Bizi bırakmadılar, onlar kapatılacak. Bu məbləğ nə qədərdir yığılan məbləğ? Məlumatınız var mı? Mənə şəxsən, sürücülərdən ötəri, sürücü işindən ötəri, 400 manatları hər ədə. Axıran kişiylə, bu avizəsizdən ötəri, 350 manatları. Operatör, 300 manatları. Operatör, hər işin özü pasları. Daya işi var. Nəzərə alsaq ki, mindən çox adam bizimlə zərər çəkir və bu məbləği minə vursa, xeyli məbləğ edir. Yəni, o məbləği də, yəni hansısa bir sıradan vətəndaş öz başına gəlib onu görə bilməz o şey. Onun arxasında ya kimsə yuxarıda oturan bir adam var, ya bu möhürü vurursa bu adam bu müqaviləyə, yəqin ki, bu möhür Maliyyə Nazirliyindən keçmiş. Bəli, təbii ki, bəli, qeydiyyatdan keçmiş möhür. Bu veyn burada açılıbsa, bu veynin burada varsa, kodu, yəqin bu veynin də kağızı Nazirlikdə var. Yəni bu, gez toplası bir şey deyil, onun adresi bəlli, evi bəlli, eşin bəlli. Niyə takılmır, nəyə görə bizə oradan orası, güllər hələ kaydı, gelinci gedirəyə aydın var. Polis sizlərə yəni müqavimət göstərdi, belə deyək və sizi istiqamətinizi dəyişib bölməyə göndərdi. Buna münasibət bildirə bilərdiniz. Yəni siz tamam fərqli istiqamətə getmək istəyirsiniz. Nasibət olunca azad söz bizi demək istəyirsiniz. Siz gidib gedib birisə davadın qayçına, cənab birisindən biz görəcək ki, cəmaatı necə alırlar. Vətən Azərbaycanda gedən proseslərdən öz prezidentinə məlumat olsun. Ona görə qarşı bir qəsində saldırı axtırıcı. Bir səsimiz çıxmasın. Ərzə üstündə qalsın. Ərzə ilə baxılır, baxılır. Bir şəkildə yürüş eləmək icazə yoxdur, qanuna ziddir. Biz yürüş eləyib, nəyəsə bir aktiv keçir bilik, təqribat görəb bilik. Gelirik şəhər. Bizim sərbəst toplaşma azadımız var. Bilsinlər ki, yəni, prezidentimiz bilsin ki, başda oturanlar görünəyini, bu millətindən nə dər olur. Bəs sizin istiqaməti bu cür dəyişdi, buna münasibətiniz necədir? Mən bilirəm ki, gedirə bilir bir dəqiqə həmin o bölməyə, 27. Orada mənim ona ərzəmə olub, deyəcəklər ki, sən gelib davranıb. O ged, bu ged. Yəni, ged gözlə. Gedib gələcək, araya da bizə qorxunu vermək. Yəni, o 400 manat mənə yola bilir. Yaxşı, mən Bakıda yaşayıram, mən getdim, gəldim. Rayondan gələnlər nə tərk edib yatsın?
Bəli, 60 nəfərə yaxın insan da artıq ərizəsi qəbul olunub və heç bir nəticə yoxdur. Ayın 6-sından yoxsa 15-dən mə belə ərizə verilib, ancaq heç bir məlumat yoxdur, heç bir də bir xəbər alınmır. 4 aydan sonra. Bütün bu yaranan problemlərin əsas səbəbi nədir, necə düşünürsünüz? İşsizlik. Heç kim aparıb pulu iki yoldan keçənə verməz ki, mənə işlə təmin elə. Mənim iş yerim olsa, axşam evimə aparıb 5 kət çörək pulu apara bilsəm, mən aparıb cimbin pulu kiməsə vermərəm. Ki, ağır mənim işlə təmin elə. İşə düzələ bilmir, pul verir, yenə işə düzələ. Yoxdur, da yoxdur. İş yeri olsa, ha, bu millət... İnsanlara insan kimi qiymət verilmə. Qardaş, görüşmək bu, Azərbaycanda mənim... Görkün üstündən getirir, istatistik. Respublikanın demək olar ki, hər qurumunda bu şey var. Pulunu ver, get otur kresloda. Pulunu ver, get sucan götürsün. Pulsuz hesara girmək mümkün deyil. Biz de pulumu dedik, pulumuzu verir ki değiştirir. Kim bile bilir. Bu akıllı şu kayda kanun bu da bize pulumuzu verir işlemek istiyor. Biz sana özel verir işlemek istiyor. Biz sana pul verdik ki kirek işe, burası gelsin oldu. Pul verdik girdi avtobüsü. Oradan da Allah bilir, ara girdi girdi. Orada bize sürmeye girdi. Orada elə sizin özünüzə müdaxilə etdi polis, saxlamaq istədi. Nə üçün, nə səbəbə? Yəni, buna aydınlıq gətirərdiniz. Deyirlər ki, əsayişi pozursun, amma siz öz hüququnuzu haqqınızı tələb edirsiniz. Nə yol bağlayırıq, nə yol bağlayırıq, heç bir şey, sadəcə səki ilə gedən yerdə müdaxilə edirlər. Müdaxilə və avtobus. Yola bizim polisiyaya girək. Aydınlıq. Hal-hazırda bir qrup insan, hansı ki zərər çəkən mindən yuxarı, zərər çəkmişlərə istinadən deyirəm, mindən yuxarı insandır, amma hal-hazırda avtobusun içində nə qədər insan var, onları çəkirəm, göstərirəm. Növbəti avtobuslar var, insanları gətirirlər. Polislərin dediyinə görə 27-ci polis bölməsinə aparılacaq zərər çəkmiş insanlar, rayonlardan var. Vətəndaşlar bugün müraciət ediblər müqavilə bağladıqları ofisə və heç bir əməkdaş yoxdur ki, onları qəbul etsin. Görünür ki, artıq onlar gizləniblər. Bugün müraciət etdiniz siz ofisə, hansı ki müqavilə bağladığınız, sizi heç kim qarşılamadı mı müqavilə bağladığınız insanlar? Görünür məsələdə xalıqlar da artıq yoxdur. İstifadə göstərir. Bizə bu müqavilədə nə mühür var, nə də bir şey. Cərin olaraq imza. Müqavilə bağlanırsa, bu mühür olur. Və kərəmdə mühür bu qədər adamı belə bu vəziyyətdə olmaqdan elə belə şey deyil. Niyə şirkətdə sizin mövcud? Hansısında məlumatı var? Həmin bu ticarətinin deyil, bu fiziki müqaviləti. Ona görə də fiziki müqavilədə öyr olur. Amma biz millətdən də nə yəni? Yox, keçəndə mənim sevmişəm. Nə deyəsən, pul bazarı. Nə deyəsən, Mən özüm yəni hamıda çox əskərdə olmuşam. Bu dövlətə xidmət eləmişəm. 2 dənə evdə əskər böyüdüm. Bu dövlət nədə maraqlanmadı? Görüm bunun iş yeri var, yox deyildi. Sabah gəlib o 2 dənə uşağa mənə qalan əskərdir. Niyə görə indi maraqlanmadı? Mən o uşaqları necə saxlayıram? Əsr qalıcaq, qalıblar, ayıldı, mən gəlmişəm, başlayacaq. Niyə görə bu cəmatı maraqlanmadı? İnsana insan kimi yazamadı, nə deyəcək?
Yəni, bütün bu problemlərin yaranmasının əsas səbəbkarı kökü işsizlikdir. İşsizlikdir, insanlarla maraqlı olması. Bir şey oldu, oldu, heç kimdə keçməkdir, gəlib nəyəsəm, göstəriş eləmək. Dövlətin yüksək vəzifəli məmurları qanla maraqlanmalıdır. Mən deputatın nəsiyyəsi vaxtı televizyonda danışanda qoymuşam, bəs sələm. Ondan bunu heç bilmirəm, mən deputatım üçün. Sizə bir sual da verim. Bu iş yeri haqqında harada oxuduz, məlumat əldə etdiyizlə müraciət edin. İş yeri, cəmiyyət. Deyə verirəm, mənim sakinləri. İnternetdə harada yəni? Əsas yəni mənbə haradır? Lala Foda. Orada iş elanmasına girib aparırdım. Yazılmış 800 manata sürətlik. Sən görəydin bir xanım götürdü. Dedi, bəli, var. Yaxınlaşdım, gəldim. Dedilər, bəs müqavilə. 4 manat bəri başdan müqavilə bağlanan kimi bağlanan sonra 4 manat böyüyəsiniz. Biz hələ belə bir tələb elədik ki, onlar ki, bu yətikət yoxdur. Müqaviləni biz bağlayaq, şək işləyək, birinci ayın başında götürməyək. Yaşlar firmalı arayacaq. 30 qəpik kandıqlara verəsiniz. Hanım, yerimizi verilir. Yerimizi şot verilir. Düşün, düşün. Şotumuz verilir. Ən çox insan zərər çəkibdir. Hal-hazırda zərər çəkib. Hal-hazırda zərər çəkən insanlar polislərin göstərişi ilə, polis vasitəsi ilə gətirildi polis idarəsinə. Amma 60-a yaxın insan ərizə ilə müraciət edilmişdi. Ancaq baxılmamışdı. Yəni, bu dərədə təbii ki, mən zərər çəkənlərə istinadən deyirəm. Azadlıqdadırlar və bura gəlməkdə vətəndaşlar tərəddüd polis imkan vermədi və onları bura yönətdi. Hal-hazırda yəni polislərin göstərişindən bura gətirirlər insanlar avtobus vasitəsi ilə. Və hal-hazırda onlar gəlir.
Vallahi biz içeri.